mən Üzeyir Cəfərov olaraq tələb eləyirəm ki, Rusiya sülhməramlılarının məhz vicdansızcasına, vəzifə borclarına, səhlənkar yanaşdıqlarına görə, bilərəkdən bütün bu şəraiti yaratdıqlarına görə onlar dərhal Azərbaycan ərazilərindən uzaqlaşdırılmalıdır, çıxarılmalıdır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamil Min sizinləyəm. Bugünkü qonağım isə Polkovnik Üzeyir Cəfərovdur. Üzeyir bəy, xoş gördük sizi. Axşamınız xeyir olsun, Şamil bəy. Sizi və hörmətli izləyiciləri salamlayıram. Təşəkkür edirəm, Üzeyir bəy. Üzeyir bəy, bilirsiniz ki, bugün Müdafiə Nazirliyi dövlət sərhədində Kəlbəcər-Laçın istiqamətində Ermənistanın təxribatı nəticəsində 7 şəhidimizin 10 nəfərin isə yaralandığı barədə məlumat açıqladı. Bugün bu məlumat hər kəsi üzdü demək olar. Sizin bu hadisə ilə bağlı fikirlərinizi, bölüşmənizi xahiş edirəm. Səhət tezdən, yəni bu məlumat Müdafiə Nazirliyi tərəfindən açıqlanandan sonra ovqatım çox yəni dəyişdi, həddindən artıq, hətta açığın demə hörmətli izləyicilərdən üzr istəyirəm. Yəni hətta təzyiqim qalxdı ki, yəni 7 igidimiz şəhid olub və onlarla yaralımız var. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərə də, yəni onlar artıq qazidirlər. Yəni döyüşdə yaralandıqlarına görə Allah onlara da şəfa versin. Tezliklə indi onlardan kim sıraya qayıdacaq, kimi ehtiyata buraxılacaq, hələ onu zaman göstərəcək. Amma istənilən halda əlbəttə ki, bu bizim hər birimizin qüruruna toxunan bir məsələdir ki, Ermənistan növbəti cinayəti həyata keçirdi və bu cinayəti ona sifariş edənlər, bu cinayətin arxasında Ermənistanla bərabər duranlar bu günləri dünən bugün, yəni ancaq ümumi sözlərlə kifayətlənirlər. Bir qədər bundan əvvəl Rusiya Xarici İşlər Nazirliyi məsələyə münasibət bildirir. Biz hər iki tərəflə təmasdayıq. Sanki bunların təması nəyisə həll eləyir ki, bunlar indi belə bir açıqlama verirlər. Dünənləri çoxlu yəni təmaslar olub. Amma indi aktiv döyüş əməliyyatları dayansa da, yəni növbəti fazada düşünürəm ki, Ermənistan cəhd eləyəcək, öz o cinayətkarlarını azad eləsin. Çünki Rusiya Müdafiə Naziri artıq özünün o Qafqaz canişini Rüstəm Muradovun tez bir zamanda məzuniyyətdən qayıtmasını və İrəvana getməsini, yəqin də oradan da Bakıda peyda olacaq. İndi yəqin ki, birazdan ATƏT-in Minsk qrupunun o çoxdan arzuladığı, yəni o üçlü həm də ATƏT sədrinin şəxsi nümayəndəsi də peyda olacaqlar. Bir sözlə əlbəttə, mən onun tərəfdarıyam ki, bu məsələni bir dəfəli bitirmək lazımdır, bir dəfəli sona çatdırmaq lazımdır. Azərbaycan Silahlı Qüvvələri, Azərbaycan ordusu heç kimə baxmadan bu məsələni sona çatdırmalıdır. Şükürlər olsun ki, qardaş Türkiyə yenə də, yəni ilk dəqiqələrdən Azərbaycanın yanında olmasını bildirdi. Dünən Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar, qardaş Azərbaycanın yanındayıq ifadəsini işlətdi. Bu günləri Türkiyənin Xarici İşlər Naziri hörmətli Mövlüt Çavuşoğlu bildirdi ki, biz Azərbaycanı sona qədər yəni dəstəkləyəcəyik və Ermənistan heç nəyə nail ola bilməyəcək. Amma artıq oğullarımız dünyasını dəyişiblər. Artıq bilirsiniz, bu günləri Gəncədə, Göygüldə şəhidimiz dəfn olunub, Allah rəhmət eləsin. Digər şəhidlərimiz də yaxın saatlarda, yaxın yəni sabah bir gündə torpağa tapşıracaqlar, torpaqları nur içində yatsınlar. Yəni onlar vətən uğrunda zabitimiz, gizirimiz, müddətdən artıq xidmət edən hərbi qulluqçumuz və əskərimiz həyatını qurban verdilər. Onlar hər birimizdən ötürü həyatını qurban verdilər. Allah onlara rəhmət eləsin. Niyə bu məsələlər baş verdi? Biz zaten sizinlə yaxın günlərdə də görüşəndə dedim ki, vəziyyət gərginləşməyə doğru gedir. Əslə qalsa, bu belə olmamalıydı. Amma son vaxtlar baş verənlər onu deməyə əsas verir ki, bölgəyə daxil olmuş, sülhməramlı adı altında daxil olmuş Rusiya hərbiçiləri tamam başqa işlərlə məşğuldular və onların məqsədi, məramı da Ermənistanı bax belə ağır təxribatlara təhrik eləməkdir və biz bunun şahidi olduq. Çox təəssüflər olsun. Yəni, mən şəxsən çox təəssüflənirəm ki, Rusiya kimi bizim bir qonşumuz, hansına ki, Azərbaycan hər zaman böyük hörmətlə, etiramla yanaşıb, Rusiya belə bir təxribatı baş verməsində rol oynadı, iştirak elədi. Bununla Rusiya ilə yanaşıb bu prosesdə Fransanın da yəni iştirakı var. Yəni bu baş vermiş hadisədə. İndi Avropa Şurasının baş katibidir Charles Michel də səhv eləmir. Bəli, bəli. Prezidentə zəng etmişdir. Bəli.
o zəng eləyir, sonra digərləri zəng eləyir, digərləri maraqlanır. Bu adamlar bir dəfə Ermənistana təpki göstərmirlər ki, sən niyə regionda sülhün, əminamanlığın tərəfdarı deyil, məhz silahlı münaqişənin tərəfdarı kimi çıxış edirsin. Bir sözdən artıq faciə baş verib, yəni mən hesab edirəm ki, Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələri bu prosesi sona qədər çatdırmalıdır. İndi düzdür, müvəqqəti tərəflər razılığa gəliblər, amma bu müvəqqətidir. Bu Ermənistana daha çox lazımdır. Baxın, görün, dünəndən Moskvanın bir nömrəli Ermənistandakı nümayəndəsi Robert Keçaryan Paşinyanın istefasını dilə gətirdi. Onların yeni müdafiə naziri Süren Papikyanın nə qədər savadsız, nə qədər hərbidən ümumiyyətlə yəni anlayışı olmaması dünənki hadisələr vaxtı da özünü bir daha büruzə verdi. Ermənistan əskərləri rəzil bir durumdadırlar. Bundan Ermənistan anaları, Ermənistan cəmiyyəti nəticə çıxarmalıdır. Artıq Azərbaycan, yəni bundan sonra mən belə düşünürəm ki, heç nəyə baxmadan ən sərt tədbirlər və ən sərt addımlar atmalıdır Ermənistanın. Üzeyir bəy, üzr istəyirəm, elə mövcud şərait diktə edirmi ki, Azərbaycan antiterror əməliyyatlarına başlasın? Mənim artıq son günlər fikrim qətiləşib. Mən hesab edirəm ki, bu antiterror əməliyyatı mütləq keçirilməlidir. İndi bir qədər bundan əvvəl Ermənistanın baş naziri, o bədnam Nikol Paşinyan deyir ki, biz Azərbaycanla sülhə hazırıq. Amma şərt qoyur ki, bu sənəd hazırlanmalıdır, bu sənəd çox vaxt aparacaq. Yəqin ki, yenə də yəni vaxt tutmaq üçün bu fikri səsləndirirlər, bu fikri dilə gətirirlər. Amma Azərbaycan buna imkan verməməlidir. Biz kifayət qədər Paşinyana imkanlar verdi. Yəni o hakimiyyətə yeni gələndə biz düşündük ki, bu Ermənistanda ola bilsin ki, hansısa bir ağıllı qərarlar verəcək. Elə bu əvvəlkilərdən də belə deyək, pis bir siyasət həyata keçirdi. Regionda vəziyyətin gərginləşməsi və günahsız insanların, əskər və zabitlərimizin, mülk insanlarımızın vaxtsız həyatdan köçməsinin səbəbkarı oldu. Ona görə də mən hesab edirəm ki, Ermənistan ən sərt şəkildə cəzalandırılmalıdır. Bu istiqamətdə də Azərbaycan silahlı qüvvələri lazım olan işləri görürlər. Yəni demək ki, Azərbaycan ordusu heç nə eləmir. İşlər görülür. Düzdür, Ermənistan indi itkilərini güya xəbərsiz, ətərsiz itkinlər kimi bəli, 24 nəfərin itkin olduğunu, bir nəfərin həlak olduğunu qeyd edirlər. Ümumiyyətlə, bu məlumatlar sizin fikrinizcə nə dərəcədə doğrudur? Ölənləri əlbəttə ki, var. Yəni, xeyli ölənləri var. Amma onlar çalışırlar ki, indiki həssas məqamda yəni bunu gizlətsinlər. Bu Paşinyan üçün bilirsiniz də, yəni 44 günlük savaşdan sonra ən böyük yəni zərbə olacaq. Özü Ermənistan Müdafiə Naziri rəsmi olaraq bəyan edir ki, 24 nəfər əskərinin taleyindən məlumat yoxdur. Deməli, ən azından yenə də deyirəm ki, ya onlar əsirdilər, hərçənd ki, Azərbaycan tərəfi yəni neçə nəfər əsir 13 nəfərin əsir olduğu vurğulanır. Bəli, amma 13 nəfərdən söhbət edir. Bunu Ermənistan tərəfi də 13 nəfəri yəni qeyd edir. Amma 24 nəfər bu, belə deyək də, bu iynə deyildi ki, samanlıqda itsin. Bunlar canlı insanlar da ən azından 24 nəfərin, yəni taleyindən hələ də bir xəbər yoxdur. Bir sözlə, regionda baş verənlərə görə mən hesab edirəm ki, birbaşa rəsmi Moskvanın məsuliyyəti var, birbaşa rəsmi İrəvanın məsuliyyəti var, birbaşa rəsmi Parisin məsuliyyəti var. Baxmayaraq ki, Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti də bu məsələ ilə əlaqədar bəyanat verdi. Mən hesab edirəm ki, bu bəyanat dişsiz bəyanatdır. O bilgisayarın yaddaşında olan bir bəyanatdır. Sadəcə tarix yenilənib, bunlar yenə bəyanat verirlər. Bu bəyanatlarla Ermənistan heç vaxt ağla gələn deyil, Ermənistan heç vaxt ağıllanan deyil. Ermənistanı sülhə məcbur etmək lazımdır. Ermənistan bu dəfə, yəni bu sonuncu ayın 16-sında baş vermiş hadisə ilə demək olar ki, öz üzərindən böyük bir xətt çəkmiş oldu. Çünki biz onsuz da onlara xəbərdarlıq eləmişdik ki, onlar özlərini regionda əgər bir dövlət kimi görmək istəyirlərsə, regionda sülh və əminamanlıq şəraitində yaşamaq istəyirlərsə, Azərbaycanla mehriban qonşuluq əlaqələrini saxlamalıdırlar. Sülhün bərqərar olunması üçün addımlar atmalıdırlar. Amma çox təəssüflər olsun ki, onlar bunu etmədilər. Növbəti xain özdə çox, belə deyim, amansız bir addım atdılar. Mən onu da deyim ki, bizim qəhrəman əskərlərimiz
yüzbeyüz döyüşdə həlak olmayıblar. Ermənistanın mina atanlardan və artilleriyadan açdığı ateşler nəticəsində bizim o yiğidlərimiz şəhid olublar. Yəni orada əgər yüzbeyüz həmin o yaramaz ermənilərlə bizim əskərlərimiz, zabitlərimiz, gizirlərimiz, müddətdən artıq xidmət edən hərbi qulluqçularımız üz-üzə gəlsəydilər, yəni ki ermənilər o dünən gördüyümüz o mənzərədəki kimi yenə də sıçan deşiyi axtaran kimi özlərinə deşiyi axtarardılar, qaçacaqdılar. Amma artilleriyadan açılan ateş nəticəsində yəni bu hadisə baş verdi. Bilirsiniz ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı da bir bəyanat verdi. Aydın məsələdir ki, Ermənistan var gücü ilə çalışır ki, bu proseslərdə həm də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını bu prosesə cəlb eləsin. Amma yer gəlmişkən cəlb edə biləcəkmi kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını? Çünki o dövlətlər Azərbaycanla çox yaxın əlaqələri olan dövlətlərdir. Elə həmin Qazaxıstan, həmin Belarusiya, həmin o Qırğızistan. Ümumiyyətlə, yəni onlar vəziyyəti daha dərindən bilirlər və Ermənistanın hansı avanturanın ardınca getdiyinin də fərqindədirlər. Ona görə də düşünmürəm ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı bu prosesə qatılsın. Hərçənd ki, bir qədər bundan əvvəl Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Maria Zaxarova deyir ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı hadisələri izləyir. Orada izlənləsi nə var ki? Bunlar, yenə deyirəm, özlərini o qədər ağıllı belə cümlələrlə biz hər iki tərəflə təmasdayıq. Azərbaycanla təmasa ehtiyac yoxdur. Azərbaycan öz ərazisində belə deyək, lazım olan işləri görür. Yəni erməni təxribatına cavab olaraq. Nə təmas? Təması siz Ermənistanla aparmalısınız. Zaten siz onlarla daimi təmasdasınız, lazım olan göstərişləri də verirsiniz. Dünən Paşinyanın birinci zəngi Rusiyadan kömək istəməsi o deməkdir ki, yəni Rusiyanın tapşırığı əsasında onlar bu təxribatı həyata keçirirdilər və dara düşdüyü andan dərhal zəng elədi ki, mənə kömək lazımdır, Putinə müraciət elədi. Bir sözlə, yenə də təkrar da olsa deyəcəm, yəni bu bizim hər birimizi çox ağrıdır, çox incidir. 44 günlük savaşda biz böyük bir uğuru, zəfəri əldə etmişdik, amma orada qalan o belə deyil, quldur dəstələrini bugünə qədər Rusiya sülməramları oradan uzaqlaşdırmayıblar, uzaqlaşdırmaq fikrində də deyirlər. Elə dünəndən bugünə qədər bir cümlə də olsun, yəni onlar bu haqda fikir səsləndirməyiblər. Ona görə mən hesab edirəm ki, biz Azərbaycan tərəfi olaraq bu məsələlərin üzərinə sərt getməliyik. Elə Xarici İşlər Nazirliyinin bəyanatı ilə və yaxud da Müdafiə Nazirliyinin sərt açıqlamaları ilə kifayətlənməməliyik. Nə etməli Yüzüyü bəy? Sizin fikriniz nədir? Əvvəla yenə də o fikirə qayıdıram ki, Rusiya sülməramlılarından tələb eləməliyik ki, Azərbaycan arasında olan tör-töküntüləri qısa bir müddətdə yığışdırıb rədd eləsinlər. Yəni onları tərkisilah eləsinlər. Bu birinci addım. İkincisi, İndi Paşinyan deyir ki, o sülh müqaviləsinə o hazırdır, o sənəd hazırlanmalıdır. Mən bilirəm ki, o sənədi də istənilən halda Rus da hazırlasa, Azərbaycan da hazırlasa, əvvəla erməninin o ağlı yoxdur, o belə bir mühüm bir sənəd hazırlasın, yəni üzərinə müəyyən öhdəliklər götürsün. O sənəd mütləq mənada Moskvada Kremlin divarları arasında hazırlanırsa, Ermənistana veriləcək, Ermənistana da təlimat veriləcək. Bugünləri bu bəndi bəyənirsən, 6 aydan sonra öbürü bəndi bəyənirsən, yəni vaxtı uzatmaq üçün bu sənəd. Ermənistan nədir, sülh nədir? Ermənistan 200 ildən artıqdır bizim ərazilərdə, bilirsiniz, ancaq xəyanətlə, ancaq xəbisliklə, ancaq murdarlıqla məşğuldur. Yəni öz havadarlarının köməyi ilə, havadarlarının dəstəyi ilə, havadarlarının tapşırığı ilə. Ona görə də Azərbaycan nə eləməlidir? Azərbaycan artıq bu məsələdə bir addım da olsa geriyə çəkilməməlidir. Yer gəlmişdə onu da qeyd edeyim, hörmətli Şamil bəy, hörmətli izləyicilər. Yəni o bizim şəhid olan əskərlərimizin qisasını almaq üçün o əsir götürülən, cinayət törədən ermənilər məhkum olunmalıdırlar. Onlar ən sərt cəzaya belə deyək də, məruz qalmalıdırlar. Bunun başqa adı yoxdur və olmamalıdır. Ancaq bilirsiniz ki, bundan öncə mühasirəyə düşən 60-dan çox erməni Rusiyanın xahişi ilə Ermənistana geri qayıdışı təmin olundu. Rusiyaya Azərbaycan hökuməti iradə göstərə biləcəkmi sizcə bu məsələdə? O fərqli bir mənzərə idi. Bilirsiniz ki, orada hər şey yəni belə sakitcə ötüşdü. Yəni tərəflər heç bir silaha əl atmadan yəni bu məsələ həllini tapdı. Və Azərbaycan da o vaxtı güzəşt elədi yəni Ermənistana. İndi biz nəyə görə güzəşt eləməliyik? Bizim DAX kimi zabitimiz, DAX kimi gizirimiz, o cümlədən müddətdən artıq xidmət edən hərbi qulluqçumuz və o tər çiçək kimi əskərlərimiz gedir. Yəni gül kimi heç bir belə deyək, suçu olmayan, amma ancaq
yani vətənə xidməti borcunu yerinə yetirən əskərimizi niyə onları qətlə yetirdilər? Niyə onlar şəhid oldular? Düzdür, onlar vətənin müdafiəsində şəhid oldular. Amma onlar hər biri yaşamalıydılar, yaratmalıydılar. Ona görə də mən hesab edirəm ki, heç bir halda Rusiyanın bu hiləgər, çirkin, murdar oyunlarına getmək lazımdır. Bir dəfələ onlara stop komandası vermək lazımdır və onlara yerini göstərmək lazımdır. Üzeyir bəy, yeri gəlmişkən bugünkü hadisə sosial şəbəkədə insanların çox qıcıqlandığını göstərir. İnsanlar çox əsəbidirlər bugün 7 hərbçimizin şəhid olmasına. Tələb edirlər ki, Qarabağdan sülməramlılar çıxarılsın. Bax, bunlar bugün bunu haqq edirmi? Çıxarılmalıdır mı sülməramlılar? Tələb edənlərdən biri də var. Mən Üzeyir Cəfərov olaraq tələb edirəm ki, Rusiya sülməramlılarının məhz vicdansızcasına, vəzifə borclarına, səhlənkar yanaşdıqlarına görə, bilərəkdən bütün bu şəraiti yaratdıqlarına görə onlar dərhal Azərbaycan ərazilərindən uzaqlaşdırılmalıdır, çıxarılmalıdır. Özdə mən açıq deyirəm, dəfələrlə sizin verdiyiniz imkandan istifadə edərək demişdim, bundan sonra onları heç kim heç yerə dəvət etməyəcək. Onların artıq iç üzü açıldı və zaten Rusiyada bundan sonra həmin Rusiya olmayacaq. Bundan sonra nə qədər sülhdən də danışsalar, nə qədər özlərini üzr istəyirəm ifadəmə görə 100 dəfə üzr istəyirəm, cırıb dağıtsalar da ki, ay biz belə sülh sevərik, sülh göyərçinləri, bunun mənası yoxdur. Bunu bir dəfəli anlamaq lazımdır. Bunlar Azərbaycan xalqının qəsdində durublar. Azərbaycan torpağını parçalamaq üçün bu sülməramlı misiya adı altında əraziyə gəldilər və bəzi çirkin hərəkətlərini artıq genişləndirirlər. Mən bunu hörmətli tamaşaçılar, izləyicilər qarşısında açıq etiraf edirəm. Biz bir neçə ay bundan qabaq bunu yəni bu şəkildə bunlar xəyanət yolunu tutacaqlar, bəzi təxribatlar həyata keçirəcəklər. Təxmin edirdi, amma düşünmürdü ki, bunlar bu dərəcədə dərin gedəcəklər. Amma artıq dərin gediblər və o dərinliyi də bizim hər birimizin qəlbimizdə çox böyük bir yara saxlayıb. Ona görə də o yara uzun illər bizim yaddaşımızdan və ümumiyyətlə yəni bədənimizdən çıxan deyil. Bu məsələnin yeganə həlli Rusiya sülməramlıları gəldiyi kimi əşyalarını yığışdırıb xoş gəldin, getsinlər Azərbaycan, artıq Ermənistanla nə lazımdır onu edəcək. Üzeyir bəy, insanların bir tələbi də var ki, artıq mövcud şərait tələb edir ki, Türkiyə qoşunlarını Azərbaycana dəvət etsinlər. Bu tələbdə haqlıdırlar mı? Buna ehtiyac var mı ümumiyyətlə? İndiki məqamda, yəni o çətinlik yoxdur ki, biz deyək ki, artıq dünənə müraciət edirlər ki, biz də Türkiyəyə müraciət edək, qoşun gəlsin. Azərbaycanın kifayət qədər gücü var. Biz heç orada heç güclə tətbiq eləməmişik. Bizim orada böyük bir hərbi birləşməmiz var. Bizim orada kifayət qədər resurslarımız var, kifayət qədər imkanlarımız var. Biz heç dünənki o lokal toqquşmada heç belə də böyük bir güc tətbiq etmədik. Yəni həmin o yaramazları əsir götürəndə, həmin o yaramazları bilirsiniz ki, cəhənnəmə vasil eləyəndə bizim uşaqlar o qədər də yəni belə çətinlik çəkmədi. Özünüz də görürsünüz ki, elə son günlər o bayaq dediyiniz 60 nəfər o yaraqlı necə mühasirəyə alındı ustalıqla, sonra Rusiyanın xahişi ilə biz buraxdıq. Bilirsiniz, nə qədər Rusiya xahiş edir, biz buraxırıq və yaxud da ki, hansısa güzəşlərə gediriksə, sabah o bizim öz bumerang olaraq öz başımıza dəyir. Ona görə də indiki halda heç bir, mən şəxsən Azərbaycan vətəndaşı olaraq qəti əleyhinəyəm və Rusiyanın, yenə deyirəm ki, ümumiyyətlə Rusiya ilə münasibətlərimizə, qonşuluq münasibətlərindən söhbət gedmir. Yəni, Rusiyanın hərbi və ümumiyyətlə Azərbaycanla o tərəfdaşlıq münasibətlərinə yenidən baxılmasının tərəfdarıyım. Bəziləri indi bunu çəkinirlər, dilə gətirmirlər, amma bunu demək lazımdır. Mənə o öz dilləri ilə desəm, deyir, kakoy privet, takoy atifet. Sən mənə hansı hörməti eləyəcəksən, mən də sənə o hörməti eləyəcəm. Amma bugünləri, əgər biz sizlə burada danışırıqsa, bizim 7 igidimizin çıraqları sönüb, ailələrində faciədirsə, onlar bizim doğmalarımızdır. Yəni, niyə bu belə olmalıydı? Olmaya bilərdimi? Əlbəttə ki, olmaya bilərdi və olmamalıydı. Amma oldu, ona görə də bunun cavabı ancaq odur ki, Rusiya sülməramlıları gəldiyi kimləri də yığışıb getməlidir. Çünki onlar burada qaldıqca bölgədə hələ bundan sonra daha ağır faciələr baş verəcək. Üzeyir bəy, sosial şəbəkədə yayılan məlumata görə hərbçilərimiz 42 kvadrat kilometr ərazini azad ediblər, qaytarıblar, bəli, məlumatınız var bununla bağlı. Yenə də deyirəm, hörmətli tamaşaçılar, biləsiniz ki, Ermənistan əgər Allah göstərməsin, belə deyək də, 1 metr Azərbaycan əskəri Ermənistan ərazisində girsəydi, indi inansın, bütün dünyanı ayağa qaldıracaq.
Bu sırf özünüz de bilirsiniz ki söhbət Azərbaycan-Ermənistan sərhədindən gedir. Daha doğrusu Ermənistan-Azərbaycan sərhədindən gedir. O vaxtında belə deyildi. O ərazilər hansı ki onlar sürüşmüşdülər, gəlib orada postlar qurmuşdular. O bizim ərazi olub. Ona görə də indi onlar nə qədər qışqırsalar da, nə qədər özlərinə belə deyək, bəraət qazandırsalar da, oranın heç bir Ermənistanla heç bir əlaqəsi yoxdur. O ərazi bizim olub, o ərazi bizimdir. Əskərlərimiz də komandirlərin verdiyi tapşırığa əsasən öz ərazimizdə lazım olan işləri görüblər. Ona görə də düşünmək ki, o ərazi göy Ermənistanla olub. Biz Ermənistanı yenə də deyirəm ki, bircə metr olanın ərazisinə keçsəydi, indi tökmüşdülər orada səfirləri, hərbi ataşıları, hamısını çəkib bütün dünyaya göstərərdilər. Amma elə bir şey yoxdur. Yenə də deyirəm ki, o ərazi Azərbaycanındır. Mən vaxtıykən yenə təkrar da olsa deyəcəm, Zaqafqaziya hərbi dairəsində xidmət edərkən o əraziləri gəzmişəm, görmüşəm. Xəritə ilə biz təlimlərdə iştirak eləmişik, xəritə ilə biz bəzi işlərdə olmuşuq. Ona görə də o xəritə ilə, yəni həmin xəritəyə əsasən o ərazilər Azərbaycan ərazisidir. Yəni alındığı dəqiqdir mi o qədər sahənin? Bəli, bəli. Çox sağ olun Zeyir bəy, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm.